Bismillahirrahmanirrahim və bihi nəstəyin. Elhamdülillahi Rabbil aləmin, nəhməduhu alə ikməli dinihi və itmami ni'mətihi və rizahu bi risaləti həbibihi və vilayəti hüccətihi alə xəlqih və salatu və salamu alə əşrəfi bəriyyətihi və əfsəli rusulih Əbil Qasimi Muhammədə. وَلَعْنُ الدَّائِمِ عَلَى أَعْدَائِهِمْ أَجْمَعِينَ أَمَّا بَعْدُ فَقَالَ اللَّهُ الْحَكِيمُ فِي كِتَابِهِ الْمُبِينِ يَا أَيُّهَا الرَّسُولُ بَلِّغْ مَا أُنْزِلَ إِلَيْكَ مِنْ رَبِّكَ فَإِنْ لَمْ تَفْعَلْ فَمَا بَلَّغْتَ رِسَالَتَهُ وَاللَّهُ يَعْصِمُكَ مِنَ النَّاسِ إِنَّ اللَّهَ لَا يَهْدِي الْقَوْمَ الْكَافِرِينَ صَدَقَ اللَّهُ الْعَلِيُّ الْعَظِيمُ. Allahın salamı olsun siz, əziz, dəyərli, möhtərəm məscid əhlinə, bizi izləyən, səsimizi eşidən hər kəsə. Allahdan diləyək bu əziz, müqəddəs, mübarək cümə gününü və xüsusilə qarşıdan gələn böyük bayram adlanan Qədirxum bayramını cümlə bəşəriyyətə mübarək qərar versin inşallah. Allahdan diləyək, Allah bu günün bərəkətindən, savab və fəzilətindən bizi məhrum eləməsin. Cümə Seyyidül Əyyamdır, həftə günləri içərisində ən nurani, ən bərəkətli, ən gözəl gündür. Bu gün o gündür ki, sonuncu xilaskarımızın, hüccətimizin gəlişi ilə haqsızlığın aradan gedib haqqın, ədalətsizliyin aradan gedib ədalətin, zülmün, sitəmin, nifaqınsa yer üzündən kökünün kəsilərək sülhün, əmniyyətin yer üzərində bərqərar olacağı gündür. Allah o günü görmək hər birimizə nəsib eləsin inşallah. Bəli. Bildiyimiz kimi, qarşıdan böyük əlamətlər İslam tarixində ən möhtəşəm bir gün gəlməkdədir. Qədirxum günü İmam Əli əleyhissalamın imamətinin və vilayətinin təsdiq olunduğu gün. Biz bugün o haqda danışacaq və bir də nəzərinizə çatdıraq ki, ayın 24-ü, Qədirxum axşamı 25-i günüdür, 24-ü axşamıdır. Həmi məscidimizdə Qədirxum tədbiri var və eyni zamanda da elə məscidimizin açılışı həmd olsun 7 ay sonra, 7 ay çəkən köklü, əsaslı təmir bərpa işindən sonra və bir sözlə növbəti cüməni, indi burada hava şəraiti təbii ki istidir, orada inşallah zikirləri, duaları biraz da rahat və huzur içərisində inşallah ki, Allah ömürdən vəfa qılsa, gələn cüməni namazımızı məsciddə qılarıq. Bəli, Qədirxum haqqında Qurani Kərimdə ayət-i şərifədə Mübarək Maidə surəsinin 67-ci ayəsində Uca Rəbbimiz sonuncu Peyğəmbərimizə bilirsiniz, Həccətül Vidadan, böyük həcc də deyirlər, sonuncu həcc də deyirlər, Həccətül Əkbər və ya Həccətül Vida, sonuncu Vida həcci adlanır. Hal-hazırda dünyanın bütün yerlərindən və xüsusilə ilə bizim ölkəmizdən də həcc ziyarətində olan zəvvarlarımız, analarımız, bacılarımız, ata və qardaşlarımız var. Allah bütün hər birinin qatılan bu il ziyarətdə olan zəvvarların ziyarətini ali dərəcədə qəbul eləsin və sağ-salamat öz doğmalarına, öz vətənlərinə qayıtsınlar. Necə indi artıq bəzi ölkələrə gediş, məsələn, dünən axşam bizim elə zəvvarlardan da qaydanlar var, hissə-hissə ki gəlirlər. Tarixin, hicrətin 10-cu ilində məhz Peyğəmbər sallallahu aleyhi və aleyhi və səlləmin Həccətül Vida, sonuncu Vida həcci
adlanır. Həcdən qayıdarkən bu hadisə baş verib. Ümumiyyətlə, Qədiri Xum hərfi bunun mənasına nəzər yetirmiş olsaq, Qədir ərəb dilində çuxura, çökəyə deyirlər. Məsələn, necə eldili məsəl var, su axar, axar çuxurunu tapar. Harda çuxur yer var, su orada bəndalar. Yağış yağarkən bu Məkkə və Mədinə arasında cöhfiyə yaxın bir ərazidə, məntəqədə yerləşir. Bu Qədir o suların, sellərin toplaşdığı, cəm olduğu bir çuxur yerdir. Və Xumsa həmin o məntəqənin adı, yəni həmin yerin adıdır. Qədir çökəyə, Xumsa həmin o məntəqənin, qeyd etdiyimiz kimi, Məkkə Mədinə arasında cöhfə məntəqəsində həmin yerə, həmin vaxt insanlar arasında Xum deyərmişlər. Qədir Xum, yəni Xum məntəqəsində, məkanında o çökək yerdə. Bu ayət-i şərifə Peyğəmbər sallallahu əleyhi və alihi və səlləmə nazil olur. Və təfsirlərdə bu haqda qeyd olunur ki, sonuncu Peyğəmbərimiz biraz dayanır və bunu insanlara elan etməkdə, çünki İmam Əli əleyhissalam onun əmsi oğlu idi və İnsanlar bunu nə cür qarşılayacaq deyə, buna necə reaksiya verəcək deyə tərəddüddə idi. Ayət-i şərifənin hərfi tərcüməsinə baxsaq, Ya eyyuhar rəsul, ey Allahın rəsulu, bəlliq ma unzilə iləykə min Rabbik, Rəbbin tərəfindən sənə nazil olanları çatdır və inləm təfəl, Əgər Rəbbin tərəfindən sənə deyilənləri insanlara çatdırmasan, fəmə bəlləqtar risalətəhu. Bu 23 il ərzində peyğəmbərlik missiyasını layiqincə yerinə yetirməmiş, başa vurmamış olarsan. Vallahu yəsimukə minənnas. Bu ayət şərifədən açıq-aşkar görünür ki, peyğəmbər salavatullahın sallallahu əleyhi və alihi və səlləmin deməmək və tərəddüd içərisində olduğu buyurur ki, Allah səni insanlardan qoruyar. İnnallaha la yahdil qovməl kafirin. Kafir qovmə Allah heç zaman hidayət etməz deyə. Təkidlə Peyğəmbər salavatullahdan insanlara əmr olunanı çatdırmasını Rəbbimiz tərəfindən istənildikdə, o zaman Peyğəmbər salavatullah ayaq saxlayır, qədəm saxlayır və həmin o Qədirxum yerində və tarix yazdığına görə bəzi təfsirlərdə, xüsusilə təfsir nümunədə bu ayət-i şərifənin şərnuzulu haqqında var ki, dörd yol ayrıcında idilər. Bu Qədirxum deməli, bu Hicaz, bu Mədinənin əvvəlki adı ki olub, deməli, həmin şimal istiqamətindən Mədiniyə yol var idi, şərq istiqamətindən İraqa və qərb istiqamətindən Misir və cənub istiqamətindən isə Yəmən ölkəsinə ayrılan yol idi. Yəni, sanki Həccətül Vidadan qayıdan hacılar həmin o dörd yol ayrıcında Mədiniyə, Misrə, Yəmənə və İraqa doğru ölkələrə gedirdilər. Ağa Rəsulullah göstəriş verir, Peyğəmbər salavatullah əmr edir, dayanırlar. Öncə gedənlərin geri qayıtmasını, orada olanların dayanmasını və arxada olanlarınsa gəlib çatmasını söyləyir. Və orada olan özlərindən öncəkiləri xəbər edirlər, geri qayıdırlar. Baxın, biz hələ Ərəbistan yarımadasında yaşamırıq. Yəni, 14 əsr bundan öncə Həccətül Vidadan qayıdan hadisə baş verib. Tam çox isti bir coğrafi iqlimdə də yaşamırıq. Amma yay mövsümüdür. Amma onunla belə bəzən görsən namaz üstündə istidən
hələ başımızın üzərində istinin üzərimizə birbaşa düşməməsi üçün tavan var. Amma günün günorta çağı, zöhr namazına yaxın və tarixdə var, öncəkilər qayıdır, olanlar dayanır, arxadakılar çatdıqdan sonra Peyğəmbər salavatullah göstəriş verir, azan verilir, zöhr namazı qılınır. Hətta hava o qədər isti, hərarətli idi, tarixdə yazırlar bəziləri əbalarını ayaqlarının altına, bəzilərini əbalarını istidən qorunmaq üçün başlarına atırdılar. Demək, Peyğəmbər salavatullah bir şəxs idi ki, bir qarışqanın ağzından onun yemini alıb incitməyəcək qədər bir yüksək əxlağa sahib olan bir şəxs. Mühüm bir xəbər, mühüm bir hadisə olmasaydı, sizcə günün günorta çağı, onun yaşlısı, qocası, xəstəsi, narahat olduğu insanlar olduğu halda o qədər insanları ora toplayıb gözlədərdimi, saxladardımı? Deməli, burada böyük bir, mühüm bir hadisədən, mühüm bir xəbərdən bir məlumatın olduğu bəllidir. Məhz Peyğəmbər salavatullah insanlar toplaşandan sonra onlara üzünü tutaraq orada göstəriş verir dəvələrin üstündəki yüklərdən, gəcavələrdən. Hündür bir minbər olmasa da, amma onu hər kəsin görə biləcəyi bir hündürlüyə, səsini ətrafında olan insanların eşidə biləcəyi bir hündürlüyə qalxır və orada çevrəsində olan insanlardan soruşur. Deyir, mənə sizə söyləməyə mühüm bir xəbər üçün mən sizi saxlamışam və burada sizə çox önəmli bir xəbəri çatdırmaq üçün sizi saxlamışam. Mən sizdən soruşuram, deyin görüm, şəhadət verin, bu illər ərzində mən ki, 23 il sizə ki, peyğəmbərlik etmişəm, məni necə birisi kimi tanıyırsınız? Mən sizin fikirlərinizdə necə bir insan kimi formalaşmışam? Hamısı uca səslə bu kəlamı söylədilər ki, Nəşhədu ənəkə qəd bəlləqtə və nəsaxtə və cəhətdə fəcəzəkə Allahı xeyra. Ey Allahın Rəsulu, biz şəhadət veririk ki, sən bizi Allaha gedən yola təbliğ etmisən, bizi nəsihət etmisən və bütün varlığınla bizi Allaha doğru aparmısan və Allah bunun mükafatını sənə versin deyə, bunun xeyrini, əcrini sənə versin deyə. Və Peyğəmbər salavatullah bunları eşitdikdən sonra söylədi ki, sizə möminlər içərisində ən yaxını olan kimdir? Və onlar Qurani Kərimdə Əhsab surəsinin 6-cı ayəsi var. Deməli, Peyğəmbər salavatullah buyurdu, Ey yuhannas, mən əvlənnası bilmü'mininə min ənfusihim. Möminlər içərisində onlara ən yaxın olanı kimdir? Qalu ənnəbiyyü əvlə bilmü'mininə min ənfusihim. Hamılıqla söylədilər ki, Allahın nəbisi, rəsulu, yəni sən möminlərə hər birimizdən, hər kəsdən yaxınsan deyə. Bilirsinizmi, niyə Peyğəmbər salavatullah bunları israrla və təkidlə insanların dilindən alırdı? Çünki mühüm xəbəri ki onlara verəcəkdi, onlar onda şək və şübhə tərəddüd etməsinlər deyə. Peyğəmbər salavatullah o şəxs idi ki, hətta cahiliyyə dönəmi, peyğəmbərliyə, risalətə məbus olmazdan öncə, peyğəmbər kimi misiyasını həyata keçirməzdən öncə, insanlar uzaq səfərə getdikdə öz bahalı əntiq əşyalarını, pullarını əmanət kimi gətirib peyğəmbər sallallahu əleyhi və alihi və səlləmə təqdim edərdilər. Əmin ləqəbi, əmin bizdə ki, emin deyirlər, əmin, yəni güvənli, əmniyyətli, əmanətə sahib çıxan,
əmanəti layiqincə qoruyub saxlayan, yəni Peyğəmbər bu qədər insanlar arasında hörmət və nüfuz sahibi idi. Elə ki, bunların hamısını təsdiqini alandan sonra Uca Rəbbimizin göstərişi ilə Allahın vəhy mələyi Cənabı Cəbrail əleyhissalam hədisdə varımızdır. Fələmmə vaqafəl mövqif ətahü Cibril əleyhissalam. Elə ki, dayandılar, hamı gəldi çatdı. Fəqalə ya Muhammed, innallaha əzzə və cəllə yəqra ukəssalam və yəqulu ləkə innəhü qəddənə əcəlük və muddətük. Vəhy mələyi Cənabı Cəbrail buyurdu ki, ey Allahın Rəsulu, Allah sənə salam yollayır və bu sözü sənə söyləməyimi istədi ki, Muhammədə sallallahu aleyhi və aleyhi və səlləmə söylə ki, innəhu qaddəna əcəlükə və muddətük. Artıq sənin ölümün yaxınlaşır, əcəlün yaxındır. Məhz Qədirxum hadisəsindən 80 gün sonra sonuncu Peyğəmbərimiz şəhadətə qovuşub, dünyadan rəhlət edib, köçüb. Yəni, səfər ayının 28-i. Demək, nəticə etibarilə Zilhiccə ayının 18-i, 12 gün buradan, Muharrəm, səfər və 2 ayda oradan. Demək, Peyğəmbər sallallahu aleyhi və aleyhi və səlləmə vəhy mələyi tərəfindən ölümünün yaxınlaşma xəbəri. Üzünü insanlara tutaraq buyurur ki, mənim ölümüm yaxınlaşır və mən sizdən ayrılacam. Amma mən sizin aranızda iki ağır əmanət qoyuram. Səqəlin və ya Siqlin aramızda alim qardaşlarımız, tələbə yoldaşlarımız var, onlar bilirlər. Mən biraz hava şəraitini nəzərə alaraq istəyir inşallah ki, Qədirxum günü daha geniş, daha ətraflı bu hadisəni danışarıq. Mən müxtəsər xülasə deyirəm. Peyğəmbər salavatullah buyurdu, İnni tarikun fikumus saqaleyn. Mən sizin aranızda iki ağır əmanət qoyuram. Əgər bunlardan yapışsanız, bunların ikisini də bir tutsanız, Fələn təzillu min ba'di. Məndən sonra heç vaxtı yolunuzu azmazsınız. Əl-əvvəl kitabullah əl-Qur'anül-kərim vəssani itrəti əhlül-bey. Birincisi Allahın səmavi kitabı olan Qur'an-ı-kərim, ikincisi isə mənim itrətim əhlül-beyt əleyhimussalamdır. Lən yəftariqa həttə yaridə aleyyəl-huz. Bunlar bir-birindən ayrılmaz. Hövzdə Kövsər Cənnətdə Kövsər bulağı kənarında mənə qovşana qədər. Biri-birindən daha üstün, biri-birindən daha böyük, biri-birindən daha əhəmiyyətli deyə müxtəlif təbirlərdə hədislər qeyd olunur. Və məhz bunu dedikdən sonra Əmsoğlu Əli əleyhissalamın əlindən tutaraq hər kəsin gözü önündə və hər kəsin görə biləcəyi bir şəkildə tarixin bir tarixi cümləsini Peyğəmbər sallallahu aleyhi və aleyhi və səlləm işlədir. Mən kuntu mövlahu, fəhada aliyyun mövlahu. Mən kimin vəlisiyəm? Baxın, ayət-i şərif Əhzab surəsində indi vəlini dost mənasına ifadə edənlər də var. Amma məhz orada möminlərə kim daha yaxındır deyə Əvla bil müminin min ənfusihim onların özlərindən canlarından deyə soruşarkən o ayət-i şərifədə heç vəlini dost mənasına götürmürlər. Peyğəmbərin halbuki bu mənkuntu mövlah, mövlah vəli eyni kökdəndir. Burada filoloq, dilçi, ərəb fars dilini bilən əzizlərimiz var, alim yoldaşlarımız var. Bizi izləyənlər arasında əminəm ki, bu morfoloji, sintaksis, o filologiya elmi ilə məşğul olanlar dəqiqliyi ilə o sözün kökünü, əslini bilirlər. Amma orada heç onun dost olmasını söyləmirlər. Məyər gəlin səmimanə söyləyək.
Əgər imamət və vilayət məsələsi önəmli bir məsələ kimi ciddi bir məsələ olmasaydı, Allahın Rəsulu günün o istisində, Ərəbistan yarımadasında, ekvator xəttinin üstündə, mərkəzində, o qədər istinin hərarətində Əli mənim dostumdur deyə bu ifadəni söyləməkmi üçün insanları o qədər istidə cəmətsin? Xeyr, görünən, bilinən budur ki, daha mötəbər, daha əhəmiyyət kəsb edən və əgər bunu insanlara çatdırmasan, 23 illik vəzifəni, peyğəmbərlik missiyasını başa vurmamısan, məhz elə Əli mənim dostumdur demək üçün biraz uyğunsuz gəlir. Ona görə məhz bura əql və məntiqlə və ayənin şən nuzul və hədislərə baxmış olsaq, çünki Qədirxum hadisəsi elə bir mütəvatir hədislərlə, hətta Əhl-i Sünnə və Cəmaənin qaynaqlarında mötəbər sandıqları Tirmizinin, İbn-i Macənin, Əskəlani və digərlərinin hətta səhih sandıqları Səhih Müslimdə, Səhih Buxaridə yetəri qədər bu hədis müxtəlif ifadələrlə Mən kuntu mövlahu fəhaza aliyyum mövlah deyərək. Bilirsinizmi niyə bunu inkar etmək olmur? Çünki Qədirxum hadisəsində 110 səhabənin iştirak etdiyi qeyd olunur tarixi mənbələrdə və məhz 110 səhabənin görüb eşitdiyi halda, hətta 84 nəfər tabiinlərdən 380 elm əhli olan insanların gözü önündə, gözü qarşısında bu tarixi hadisə heç vaxtı tarixin yaddaşından silinib gedə bilməz. Məhz orada Peyğəmbər sallallahu əleyhi və alihi və səlləm bu şuarı səslədikdən sonra Fəmən kuntu mövlahu fə aliyyum mövlah ya fəhaza aliyyum mövlah təbirlər fərqlidir. Orada bir duaydır. Allahımma vali mən valah. Allahım, sev, dost tut o şəxsi ki, hər kəs əliyini özünə dost bilə. Və adi mən ada, düşmən bil o kəsi ki, əliyini özünə düşmən bilə. Və əhibbə mən əhabbə, onu sevəni sən də sev. Və əbqid mən əbqala, ona düşmənçilik edən kəsi sən də düşmən ol. Vansur mən nəsarə, ona kömək olana sən də kömək ol. Və xzul mən xavalə, onu xar etmək. Onun hörmətini, izzətini aradan aparmaq istəyənlərinin Allahım, sən də onları xar et, hörmətini aradan apar deyə. Və ədiril haqqa mahu heysudar. Allahım, əlini haqla, haqqı da əli ilə daim bircə et. Çünki Peyğəmbər salavatullahın heç bir səhabənin haqqında demədiyi ifadələrdən biri məhz Əli ibn Əbi Talib. Mövləl-müvahidin, mövləl-müttəqin, imamul-övliya vəl-övsiya, Allah dostlarının, Allah vəlilərinin imamı və təqvalıların rəhbəri və möminlərin əmiri olan Əli ibn Əbi Talib əleyhissalam haqqında buyurur ki, Aliyyum ma'al-haq vəl-haqqum ma'ali. Əli haqla, haq da Əli ilədir. Qədirxum hadisəsi bu günləri sözün həqiqi mənasında müsəlmanlar arasında Peyğəmbər sallallahu əleyhi və alihi və səlləmin tapşırdığı kimi yer almadı bu üçün. Bu gün müsəlmanlar elə pərakəndə haldadır. Bu gün elə Qədirxumun ümməti İslam, bəşəriyyət arasında formalaşmadı bu üçün bu günləri müsəlmanlar arasında vəhdət yoxdur, müsəlmanlar arasında birlik yoxdur. Və bunun bariz nümunəsi aylardır yaxın şərqdə, qonşu ölkədə, Qəzzədə baş verən hadisə. 21 ərəb ölkəsi, bütün dünya müsəlmanları və gözünün qabağında körpə balaların necə qətlə yetirildiyini, məhz elə Qədirxumun bu günləri
acı həqiqətləridir ki, o vəhdətin, birliyin olmamasıdır ki, müsəlman ölkəsinin qətlində digər müsəlman ölkəsinin elə vətəndaşlarından və onun ərazisindən istifadə edirlər. Ona görə Peyğəmbər sallallahu aleyhi və aleyhi və səlləm bunu insanlara söylədikdən sonra Ələ fəl yübəlliq şahidu əl-qaim dedi, bu məsələ bir məsələdir ki, Qədirqum hadisəsi bir hadisədir ki, fəl yübəlliq şahidu əl-qaim burada olanlar bu hadisəni olmayanlara, görənlər, görməyənlərə, eşidənlər, eşitməyənlərə çatdırsınlar. Çünki bəşəriyyətin xilas olması Quran və Əhl-i Beytlədir. Quran və Əhl-i Beytin bir olması ilədir. Amma kəfana kitabullah, Allahın kitabı bizə bəs edir əllərində şuar tutanlar, Əhl-i Beyti Qurandan, Quranı Əhl-i Beytdən ayrı tutmaqla onlar zəlalətə, ümmətin zəlalətə getməsinə səbəb oldu. Və məhz orada Peyğəmbər salavatullah bu ayət-i şərifə ki nazil oldu, sözümü bitirirəm, xülasələşdirim. Əl-yəvmə əkməltu ləkum dinəkum və ətməmtu aleykum ni'məti və razitu ləkum l-islamə dinə. Bugün o gündür ki, mən sizin dininizi kamil etdim. Bugün o gündür ki, nimətimi sizə tamamladım. Bugün o gündür ki, İslamı sizdən din olaraq razı qalınmış bir din kimi qəbul etdim deyə Rəbbimiz ayət-i şərifə nazil etdi. Və bunun ardıca Peyğəmbər salavatullah uca səslə səsləndi. Allahu Əkbər, Allahu Əkbər alə ikmalid-din və təmamin-ni'mə. Allah bütün eyv və nöqsanlardan münəzzəhdir. Bu gün o gündür ki, bizim dinimiz tamam, dinimiz kamala çatdı, nimətimiz tamam oldu. وَرِذَا الرَّبِّ رِسَالَتِ وَوِلَايَتِ لِعَلِيِّمْ مِنْ بَعْدِ Bugün o gündür ki, bilin və agah olun. Allah İslamı din olaraq bizdən razı qalınmış din və məndən sonra Əlinin imaməti və vilayətini qəbul etdiyi bir gündür deyə. Və orada bütün səhabələr, başda elə Əbu Bəkr, Ömər ibn Xattab və digərləri Bəxin, bəxin, ləkə yəbnə Əbi Talib. Təbrik edirik, təbrik edirik səni, ey Əbu Talibin oğlu. Asbaxtə və əmsəyt, Mövləyə və Mövlə kulli müminin və müminə. Sən gecəni və sabahı elə açdın ki, bütün müminlərin və müminələrin mövlasısan. Amma çox əfsuslar, çox əfsuslar Peyğəmbər salavatullahın vəfatından sonra hələ Peyğəmbər salavatullah torpağa tapşırılmamış məhz Qədirqum hadisəsindən Zilhicə ayının 18-i və Səfər ayının 28-i tam 80 gün sonra bəxin bəxin deyib təbrik edirik, təbrik edirik əlini sıxanlar belə hələ Peyğəmbərin cəsədini torpağa tapşırmamış məhz o beyəti pozdular. O beyətə xilaf getdilər. Və bugün Qədirqum hadisəsi anım günü uca Rəbbimiz qatında biz bir daha tarixdə var. Bu günün adına Yomul Misaq, Yomul Əhd günü, Əhd Peyman günü deyərlər. Bura toplaşmaqda və inşallah 24-ü də məscidimizdə anım günü qeyd olunacaq. Bu onun rəmzi mənasıdır ki, biz ya Əli, əgər Həccətül Vidadan qaydanlar sırasında onların içərisində olsaydıq, biz də elə sənə ləbbek deyib və elə sənin imamət və vilayəti təsdiq edənlərdən olardıq. Əlhamdülillahilləzi cəalənə minəl mutaməssikinə bi vilayətə Əli ibn Əbi Talib. Duadır, ərəbsi yadında qalsa ərəbi, qalmasa tərcüməsin bu günlərdə görüşdüyün mümin, Əli şiəsi ilə görüşəndə bu duanı ilə Əlhamdülillahilləzi cəalənə minəl mutaməssikinə bi vilayətə Əli ibn Əbi Talib. Allahım, sənə sonsuz həmdlər sənalar olsun ki, məni möminlərin əmirinin şiəsi, onun davamçısı qərar vermisən. Amin, ya Rəbbəl, aləmin.
İlahi pərvərdigara, dərgəhü və açılan əllərimizi naumi sinəmizə qaytarma. Amin. Dini İslama quvvət ver ginən. Amin. Dinin düşmənlərini məhvi nabud elə. Amin. İlahi pərvərdigara, zindanda olan qardaşlarımızın işlərinə fərəc ver. Amin. Qəlbimizdən kini, küdurəti, şeytanəti, vəsvəsəni kənar elə. Amin. Allahım, zəmanə imamımızın zuhurunda təcil elə. Bizləri o həzrətin sadiq dostlarından və sirdaşlarından qərar ver. Amin. Allahım, bizi dini İslamda sabit qədəmlərdən qərar ver. Amin. Ölər ki, günədək bir göz qırpımı belə Qurandan, Əhl-i Beyt əleyhimus salamlardan ayrı salma günə. Amin. Allahım, dilimizi Lə iləhə illallah, Muhammedun Resulullah, Aliyyun Veliyyullah zikirlərindən alma ginən. Amin. Daima səni zikr edən bəndələrdən bizləri qərar ver ginən. Amin. Allahım, şəhidlərimizə rəhmət elə. Amin. Atalarına, analarına, doğmalarına səbri əyyubi kəramət elə. Amin. Qazilərimizə acil şifa mərhəmət elə. Amin. Allahım, rəşadətli ordumuzu, müsəlləh əskərlərimizi ağla gələr gəlməz xəta bəlalardan amanda saxla ginən. Amin. Allahım, bizləri aclıqla, yoxsulluqla, müharibə ilə, səfalətlə, imtahana sınağa çəkmə ginən. Amin. Allahım, qəlbimizdən keçən hacətlər sənə əyan, sənə söyləməyə nə hacət? Sən o varlıqsan ki, innallah, Allah həqiqətən o varlıqsan ki, tə'ləmü mə tuxfussudur, qəlbimizdən keçənlərə acahsan. Allah qəlbimizdə olan hacətləri rəva et ginən. Mərizu mərizələr, iltiması dua edənlər, dərdi bilinən, bilinməyənlərə Allah acil şifa mərhəmət elə. Amin. Övladı olmayanlara oğul qız fərq eləməz, gözəl övlad payı verməklə onları sevindir ginən. Allahım, barəmizdə nə xeyirdirsə, ola bilər biz elə bir dualar edək, haqqımızda xeyir olmaya, barəmizdə haqqımızda xeyirli nədirsə, bizim haqqımızda onu qərar ver ginən. Amin. Allahümmə əyyidid dinə və əhləh. Amin. Vansuril İslamə və əhləh. Amin. Vahfəzil Qur'anə və əhləh. Amin. Vaqsulil küfrə və nifakə və əhləh. Amin. Etdiyimiz duaların qəbuluna Peyğəmbər alı Peyğəmbərə üç ucalı sələvat zikridə. Allahümmə sələvat. Allahümmə sələvat.